Anam, anam, yaman nigaransan, darımsan, yuxuma geldim bu gece, baxdım üzümə çox telaşla. Ah, ana, bu yuxunu necə yozum? Bilirsən ana, sən gedəni çox dəyişdim, ruhum yaralandı, çox yoruldum ana. Boynum büküldü, bir ovuc ürəyim paralandı, tək qoydun məni, ruhum məndən aralandı. Ay ana, ay ana, bir görsən məni, saçlarım ağardı, qocaldım ana. Səninlə həyatı əbədi sandım, yoxluğunu biləndə alışdım, yandım. Yorğun gözlərin gözlərimdədir, İndi isə bu odu ocaq sözlərimdədir ana. Küsürəm, küsürəm həyata, küsürəm sənə. Dönürəm ağlayan buluda, dumana, çənə. Büktüm boynumu ağıl yaşımda. Gözlərim hər an səni axtarır, tapıram, tapıram səni, qəbir daşında, qəbir daşında. Gözlərimdə taparsan, qəhəri, miskili, tələsmə, tələsmə. Uzaq deyil görüşümüz, o zaman görərsən mənim miskilimi ayana. Ürəyim alışıb yanır, hətta düşünürəm, qəlbim, ürəyim sən ölmədin deyə, ölümü danar, ölümü danar. Ay ana, sən ölmədin deyə, ölümü danar.